Dağlıq Qarabağda əldə edilən atəşkəs razılaşmasından sonra görüləcək işlərlə əlaqədar Ankara'ya səfər edən Rusiya nümayəndə heyəti ilə texniki görüşlər başa çatıb. APA xəbər verir ki, bu barədə Türkiyə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, Qarabağda əldə edilən atəşkəs razılaşmasından sonra Türkiyə və Rusiya hərbi heyətinin birgə texniki fəaliyyətinə dair müzakirələr başa çatıb və Rusiya nümayəndə heyəti artıq Moskvaya yollanıb. Türkiyə Müdafiə Nazirliyi yaxın günlərdə müzakirələrin yenidən davam edəcəyini bildirib. Qeyd edək ki, dünən Ankara'ya Rusiyadan 20 nəfərlik iki heyət səfər edib. Heyətlərdən biri İdlib əsas olmaqla Suriya ilə bağlı, digəri Dağlıq Qarabağda atəşkəsə nəzarət etmək üçün yaradılan ortaq mərkəz və Dağlıq Qarabağdakı sülhməramlı missiyasında Rusiya ilə bərabər Türkiyə hərbi qüvvələrinin də yer alması məsələsini müzakirə ediblər. Nikol Paşinyan artıq qurduğu diktatura rejiminin demokratikliyinə dair imitasiya imkanlarını itirib. Ölkəsini fəlakətə məhkum etmiş bir şəxs kimi onu ittiham edən bütün müxalifət nümayəndələrini həbsə atdırır, onlara təzyiqlər və təhdidlər edilir. Qərb dairələri uzun müddət 2018-ci ilin mayında Ermənistanda baş vermiş dövlət çevrişini, demokratik inqilab, hakimiyyəti ələ keçirən Nikol Paşinyanı demokratik lider kimi təqdim etməsinə baxmayaraq, Ermənistanda bugün demokratiyanın şartları belə qalmayıb. Ölkə kriminal şəxslərin neofaşizm yuvasına çevrilib. Əgər bugün Ermənistanda baş verənlər Azərbaycanda olsaydı, indi qərb ölkələrində bu barədə bəyanat verməyən heç bir insan hüquq təşkilatı qalmayacaqdı. Ermənistanda hamının gözü qarşısında müxalifətin əzilməsi və sıradan çıxarılması isə qəribə bir susqunluqla qarşılanır. Bu, haqlı olaraq sual yaradır. Niyə? Bu ikili standartlar nəyə görədir? Və bu ədalətsizlik, selektiv münasibət nə vaxta dək davam edəcək? Prezident İlham Əliyevə fake məlumatlar əsasında güya Azərbaycanda bir nəfərin sülh tələb etdiyinə görə həbs edilməsi barədə sual verənlər bugün Ermənistandakı kütləvi həbsləri, təqibləri görməzdən gəlir. Heç nə baş verməmiş kimi davranırlar. Bu barədə Paşinyana heç bir sual ünvanlanmır. Ölkəsinin ərazi bütövlüyünün bərpasını, Ermənistanın işğal etdiyi torpaqları geri qaytarmağı tələb etdiyi üçün illərdir Azərbaycan prezidentinə qarşı xarici mediada hədiyanlar, yazanlar, bunu sifariş edənlərin əsl kimlikləri, simaları bugün ortadadır. Onlar işğalçı Ermənistanın xilası üçün açıq şəkildə heç bir utanç hissi duymadan hər şey edirlər. Bərdə, Gəncə və digər Azərbaycan şəhərlərinə mülki insanlara qarşı Ermənistanın müharibə cinayətlərindən bəhs etməyə əvəzinə Azərbaycana və onun liderinə qarşı uydurmalarını davam etdirirlər. Bugün bir sıra qərb ölkələrinin, o cümlədən Fransanın, Kanadanın Ermənistana dəstək bəyanatları bu ölkələrin hakim dairələrinin həqiqi simalarını və mahiyyətini aydın əks etdirir. Heç kim unutmayıb ki, Paşinyanın hakimiyyətinin hələ 7-ci ayında demokratik ölkədə siyasi məhbus Miqir Yegiyazaryan aclıq aksiyası keçirərək həbsxanada vəfat etdi. Qərb dairələri Paşinyan iqtidarının bu cinayətinə də göz yumdu. Hakimiyyətdə olduğu cəmi 2 il ərzində korrupsiya qarşı mübarizə adı altında siyasi rəqibləri ilə haqq hesab çürütməyə başlayan keçmiş prezidentlərindən birini həbs edən, digərinə qarşı cinayət işi qaldıran aparıcı müxalifət partiyasının sədri deputat Sarukyanı bugün də həbsdə saxlayan Paşinyanın bu davranışı yenə qərb dairələrini narahat etmədi. Bu cəzasızlıq daha böyük cinayətlərə yol açıb və Paşinyan cinayətləri sırasında hərbi cinayətlər də əlavə edib. Azərbaycana qarşı müharibəyə başlayıb. Müharibə zamanı Rusiya jurnalist Oleg Kaşin Qarabağda və Ermənistanda baş verən hadisələr haqqında həqiqəti yazdığı üçün onun akkreditasiyası ləğv olunub və ölkədən çıxarılıb. Beynəlxalq jurnalist təşkilatları yenə susublar. Müharibədə sarsıcı məğlubiyyətə uğramış Paşinyan iqtidarı ölkə daxilində baş qaldıran narazılıq və xalqın qəzəbini söndürmək üçün amansız repressiyalara başlayıb. Müxalifət partiyalarının hökumətin fəaliyyəti ilə bağlı tənqidləri cəmiyyətə milli xəyanət kimi təqdim olunur. Ötən gün Ermənistanda Nikol Paşinyanın istefası tələbi ilə keçirilən kütləvi aksiyalarda 10 müxalifət lideri saxlanılıb. Müxalifətçilər hərbi vəziyyət zamanı miting təşkil etmək və dövlət sirrini açıqlamaqda təqsirləndirilir. Ermənistanda dövlət orqanlarının və vəzifəli şəxslərin hərəkətlərini tənqid edən, təksib edən, şübhə altına alan və ya başqa bir şəkildə dəyərdən salan məlumatların dərc edilməsi və yayımlanması qadağan edilib. Ölkədə hakimiyyəti, hətta bələdiyyələri belə tənqidə görə 1200 avro cərimə tətbiq edilir. Buna görə sosial şəbəkə istifadəçiləri və jurnalistlər açıq şəkildə hakimiyyətin özbaşınalığı və cinayətlərini tənqid edə bilmirlər. Ermənistanda vətəndaşların dinç etiraz aksiyalarını qeyri-mümkün edən yüksək cərimələr tətbiq olunur. Bugün regionda yaşanmış müharibə və dağıntılara görə yalnız Paşinyan yox, onu hakimiyyətə gətirən bütün cinayətlərinə göz yuman qərb dairələri və təşkilatlar da məsuliyyət daşıyırlar.
Ermənistanın silahlı qüvvələri Azərbaycan ordusunun uğurlu əməliyyatları nəticəsində geri çəkildikcə əraziləri minalayaraq növbəti təxribat əməllərinə yol verməklə artıq yeni üsul və metodlardan istifadə edərək din sakinlərimizə qarşı cinayət əməllərini davam etdirir. Başprokurorluğun mətbuat xidmətindən verilən məlumata görə 14 noyabr 2020-ci il saat 17:00 radələrində Azərbaycan Respublikasının vətəndaşları 1984-cü il təvəllüdlü Əhmədov Yasin Ələskəroğlu və onun qardaşı 1989-cu il təvəllüdlü Əhmədov Asif Ələskəroğlu Füzuli rayonunun işğaldan azad olunmuş ərazisində olarkən minaya düşüblər. Nəticədə Yasin Əhmədov həlak olub, Asif Əhmədov isə ağır dərəcəli bədən xəsarətləri alıb. Dərhal prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə və meyitə baxış keçirilib. Məhkəmə tibbi ekspertizası təyin edilmiş, digər prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 100.2, 116.0.6 və digər maddələri ilə cinayət işi başlanılmış və istintaqın aparılması Baş Prokurorluğun istintaq idarəsinə həval edilib. Hazırda prokurorluq əməkdaşları tərəfindən intensiv istintaq hərəkətləri həyata keçirilir. Ermənistanın təcavüzü nəticəsində Azərbaycanın işğal olunmuş ərazilərində törədilmiş dağıntılar 30 illik proses çərçivəsində ayrıca qiymətləndiriləcək. Bunu ötən gün 2020-ci il sentyabrın 27-sindən başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisində təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə, habelə sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılmasına həsr olunmuş brifinqdə Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezidentinin Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev deyib. O bildirib ki, Azərbaycan əvvəllər bu məsələni qaldıran zaman həmin ərazilərə giriş imkanı olmayıb. Real faktlar əsasında bunu ortaya qoymaq çətin olub. İndi həmin ərazilər işğaldan azad edilib. Prezidentin son sərəncamı isə 27 sentyabrdan başlayaraq Ermənistan Respublikası Silahlı Qüvvələrinin Azərbaycan Respublikasının ərazisinə təcavüz nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə, habelə sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın qiymətləndirilməsi və aradan qaldırılmasını əhatə edir. Azərbaycan Prezidentinin köməkçisi qeyd edib ki, qiymətləndirmə prosesinə yerli qiymətləndirmə şirkətləri də cəlb olunacaq. Müstəqil təsisatlar, beynəlxalq təsisatlar da bu qiymətləndirməyə cəlb ediləcək. Zərərlə bağlı rəqəmlər Xarici İşlər Nazirliyi tərəfindən beynəlxalq istimaiyyətə təqdim olunacaq. Hikmət Hacıyev onu da vurğulayıb ki, Ermənistanın təcavüzü nəticəsində zərər görən vətəndaşlara yeni evlər veriləcək, lazım olduğu halda onların evləri əsaslı təmir olunacaq. Vurulan helikopterlə bağlı Bakının dərhal reaksiyası Moskvanın bu üzrü qəbul etməsinə imkan verdi. TASS agentliyi xəbər verir ki, bu barədə Rusiya prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. O, bu hadisəni fəlakət adlandıraraq, iki hərbiçinin ölümünün hər kəs üçün çox ağır olduğunu vurğulayıb. Azərbaycanlıların, Azərbaycan prezidentinin ani reaksiyası və şərtləri qərəzsiz araşdırmağa, cavabdehləri cəzalandırmağa hazır olduğunu elan etməsi bu üzrün qəbuluna imkan verdi deyə Peskov izah edib. Qeyd edək ki, Rusiyanın Mi-24 helikopteri noyabrın 9-unda Ermənistanla Azərbaycan sərhədli yaxınlığında vurulub. Hadisə nəticəsində iki heyət üzvü ölüb, biri yaralanıb. Azərbaycan Xarici İşlər Nazirliyi helikopterin Respublika Silahlı Qüvvələri tərəfindən səhvən vurulduğunu etiraf edib və Bakının Moskvaya təzminat ödəməyə hazır olduğunu bildirib.